Ağdərəni təhvil verib. Bax bu gün də Əsgəran rayonu, Xadərə şəhərinin işğal olunmasının səbəbkarı onlardır. Onları niyə adını çəkmirsən? Rusiyaya xidmət eləyən Ayaz Mütəllibovçular, Amonçular dövraqları satıblar. Onların satdığı torpaqları Rusiya nəzarət eləyir. Məsələnin kökü burdadır. Xalqı aldatmayın. Xalqa yalan informasiya sırmayın. Azərbaycan ərazisində 366-cı alayı məhz Əbülfəz Elçibəy çıxarıb. Azərbaycanın heç bir ərazisində Rus qoşunları yoxdur. Azad etdiyimiz heç bir ərazisində Rus qoşunları yoxdur. Necə xalqı yalana alət edə bilərsiniz? Öz-özü yığışdırın. O dövlət qurumları narahat eləməyin. Bezdirməyin onları. Bezdirməyin. Narahat eləməyin onları. Ay Hüseyin TV. Get ailəvə günahla. Get oğluna günahla. Bədbəxtsiz siz. Əsirsiz siz o ölkədə. Almaniyada əsir kimi yaşayırsınız. Heç maliyyə imkanınız yoxdur ki, bir ofis açasınız, bir televiziya açasınız. Macir televiziyası açasınız. Aça bilmirsiniz. Ehtiranız yoxdur. Dəstəkçiniz yoxdur. Mitinginizə 5 nəfər gəlir, 4 nəfər gəlir. Bədbəxtsiz bu qədər. Bədbəxt günündəsiniz. Xalq dəstəyiniz yoxdur. Dövlət dəstəyiniz yoxdur. Heç bir qurumda dəstəyiniz yoxdur. Nə ilə hakimiyyətə gələ bilərsiniz? Heç bir partiyanız da yoxdur. Nə ilə hakimiyyətə gələ? Dünyanın ən inkişaf etmiş demokratik ölkələrdə siyasi partiya hakimiyyətə gəlir. Hansı ölkədə siyasi partiya fəaliyyəti olmadan hakimiyyətə gəlmiyorlar? Amerikada mümkündür mü? Böyük Britaniyada mümkündür mü? Demokratik ölkələrdə mümkündür mü bu? Qanuni yollarla prezident olurlar. Qanuni yollarla parlament deputatı olurlar. Bunun yolu siyasi partiya, siyasi fəaliyyətlə məşğul olmaqdır. Heç bir siyasi fəaliyyətiniz yoxdur. Heç bir siyasi partiya mənsubiyyətiniz yoxdur. Nə ağzınıza gələni danışırsınız? Siz kimsiniz ki, ölkənin demokratik yollarla, parlamentin iradəsi ilə, hökumətin iradəsi ilə seçilib İlham Əliyev? Seçkilərin necə keçirilməsi onun üçün önəmli deyil. Amma o parlamentin deputatı olaraq xalqın iradəsi ilə millət vəkili olub. Hədir, deyək ki, Səqəmbər legitim idi. Deyək ki, Cəmil Həsən legitim idi. Bəs nəyə görə koalisiyaya girmədi? Niyə koalisiya ola bilmədi? Doğrudan da, əgər xalq dəstəyi var isə, İlham Əliyev Avropa Şurasının Parlament Asambleyasının nümayəndə heyətinin sədridir. UNESCO-nun, SESCO-nun xoşməramlı səfiridir Mehriban xanım. Siz o mərtəbəyə gələ bilməzsiniz, o mərtəbəyə qalxa bilməzsiniz. Siz bir nəfər şəhid ailəsinə, qaziyə kömək eləmişsinizmi? Bir məktəbin tikintisinə nail olmuşsunuzmu? Sizin o qədər varidatınız varmı? O qədər milyardlarınız varmı? Yoxdursa nə danışırsınız? Yoxdursa nə istifadan danışırsınız? İnsanlara yalan danışmaq və hakim ailə haqqında böhtanlar yağdırmaq, heç bir dəqiqləşdirilməmiş informasiyalar yaymaq vətənə və dövlətə xəyanətdən başqa bir şey deyil. Bizi başqaları ilə səhv salmayın. Biz Azərbaycan dövlətçiliyinə xidmət edirik. Azərbaycan xalqına xidmət edirik. Xalqı aldatmayın. Söyüşlə, təqqidlə, böhtanla məşğul olmayın. Gedin öz ailənizə günahlayın. Bədbəxtlər. Görün, hakim ailə necə xoşbəxtdir ki, azad edilmiş ərazilərə gedir. Bakı zooparkının açılışını eləyir. İnsanların xoş istirahəti üçün, flora faunamızın ziyarəti üçün şərait yaradır. Siz nə ilə məşğul olursunuz? Siz nə ilə məşğul olursunuz? İngiltərədə bir mülkiyyət almasının narahatsız. Narahatçılıq keçirirsiniz. Ölkə prezidentinin hansısa bir ölkədə xüsusi mülkiyyətinin olmasının narahatsız. Qəsb eləmək istəyirsiniz o mülkiyyəti. Ələ keçirmək istəyirsiniz. Nə qədər vandal, nə qədər o bolşevikcəsinə, nə qədər o qolçamaqlara zülm elədiyiniz o həmin o bolşeviklər kimi, ÇK-nın nümayəndəsi, Mərkəzi Komitənin nümayəndəsi kimi danışırsınız. Utanmırsınız. Biz bəyəm Sovet hökumətində yaşayırıq, Sovet dövründə yaşayırıq. Varlılara ölüm. Bu nə zeyniyyətdir? Bu nə bolşevik zeyniyyətdir? Bu nə kommunist zeyniyyətdir? İnsanlara yer edirsiniz. Hər bir insan
Her bir insan mülkiyet sahibi olabilir. Her bir insan biznesmen olabilir. Ve ona göre de parlamentin deputatlarına, ölkəmizin prezidenti ve ailesine böhtanlar yağdırmaqdansa özünüzü gün ağlayın. Özünüz görün ne gündəsiniz, ne vəziyyətdə yaşayırsınız. İt günündə yaşayırsınız. İt yerinə qoyulmursunuz. Ölkədə hörmət yoxdur sizdə. Nə Azərbaycanda sizə hörmət qoyulur, nə Almaniyada hörmət qoyulur. Almaniyada sizə hörmət qoyulsaydı, o vəziyyətdə efirə çıxmazdınız. Sizi heç kəs it yerinə qoymur, sizə hörmət qoymur. Nə çıxıb cəmaata ağıl qoyursunuz? Cəmaata meydan oxuyursunuz. Bir arada bir kitab oxuyun da. Bədbəxtlə kitab oxuyun da. Marksizm nəzəriyyəsini oxuyun da, heç olmasa. Heç olmasa Adam Smith oxuyun da. Huntington oxuyun da, bədbəxtlər, küt beyinlər, savadsızlar. Bir xaricdə oturub Hitlerin Mein Kampf-unu oxuyun da, bədbəxtlər. Nietzsche-nin üstünlük nəzəriyyəsini oxuyun da. Zərdüşt belə deyirdi kitabını oxuyun da. Məyər çətin də onu oxuma. Almancanı öyrənin oxuyun da. Almaniyada yaşayasa, fəlsəfə ilə məşğul olmayasa, bu mümkündürmü? Çünki əsirsiz siz, əsir vəziyyətdə. Siz orada əsirlikdə yaşayırsınız. Almaniya sizi əsirlikdə saxlayır. Bu gündəsiz, siz bu vəziyyətdə, it vəziyyətində yaşayırsınız. Bir, özünüzə bir baxın, görün nə vəziyyətdə yaşayırsınız, nə gündə yaşayırsınız. Öz ailənizi dolandıra bilmirsiniz. Nə çıxıb bizə? Bizim yerimizə qərar verirsiniz, xalqdan danışırsınız. Nə xalqdan danışırsınız? Biz 70 il o xalq sözünü ad altında 37-ci ildə ziyalıların güllələnməsini görmüşük. Nə xalqa yalan danışırsınız? Xalqa nə nağıl danışırsınız? Sovet hökumət quracaqlar bunlar. Hamı eyni səviyyədə yaşayacaq. Gördük də bu 70 il ərzində onların nə vəziyyətdə yaşadığını, nə elətdiklərini, nə elədiyini gördük də. Ziyalılarımızı güllələdi və öz vətənlərimizdən didərgin elədi. İnsanları vətəndən didərgin saldı, Sibirə sürgün etdi. Biz bu sistemi gördük də, yenidən bizi həmin o sistemə qaytarmaq, o quruluşa qaytarmaq istəyirsiniz. Ayıb deyil. Bir dəfə qürurunuz olsun da. Dilinizdə rus dilində danışırsınız. Rus ağzı ilə danışırsınız. Siz Azərbaycan ağzı ilə danışmırsınız, rus ağzı ilə danışırsınız. İnsanlara elə formada müraciət edirsiniz, dövlət məmuru ilə, dövlət qurumları ilə danışırsınız. Biraz ədəbiniz, ərkanınız olsun da. Dövlət təhsil xidməti buna zəng eləyir. Dövlət təhsil xidmətinə zəng eləyir. Dövlət təhsil xidməti bunu tanımır və bunu bilmək istəyir də bu adam nəyə görə zəng eləyir. Və zəng eləyən sizsiz. Bədbəq, ay Hüseyin, sən zəng eləmsən, Aruxan. Bir dinlə də gör, nə səndən nə soruşur. Soruşur sənin adın nədir, soyadın nədir, sən durub deyirsən ki, zaq çağırsın istəyirsən. Bu nə düşü zarafatlar, bu bozbaşdan gələn, o bozbaş pikçədən gələn zarafatları edirsiniz. Düşüksünüz, siz. Bu qədər düşüksünüz, intellektiniz aşağıdır. Valla mən sizi yerizə xəcalət çəkirəm. Ləyəqətsiz sığmadınız, getmişsiniz ora. O Almaniya ki, PKK-ya dəstək verir, ermənilərə dəstək verir, siz qaçmışsınız o həmin ölkəyə. Heç olmasa Böyük Britaniyaya getsəydiniz, İsrailə getsəydiniz, Amerikaya getsəydiniz, deyərdim ki, bunlar demokratik ölkədir. Almaniya avtoritar ölkədir, ya qardaş. Angela Merkel 18 ildə ölkəyə rəhbərlik eləyir. Başqa adamı imkan vermir orada. Var orada başqa adam. Deyilənə görə Hitlerin nəvəsidir. Yəni, heç olmasa bir getdiyiniz ölkəyə baxın, siz orada əsil vəziyyətdə yaşayırsınız. Onu gözünüzdən utanın, öz ailənizdən utanın, o danışanda. Siz kimsiniz, prezident ailəsi haqqında danışasınız? Səs vermişsiniz, seçkiyə getmişsiniz, sizə bədbəxtlər. Seçki zamanı getmişsiniz, Azərbaycanda olmuşsunuz, nə ağzınızda gələni danışırsınız? Biz qərar verə bilərik, siz yox. Bu ölkənin sahibi qərar verə bilər, bu ölkədə yaşayan qərar verə bilər, ölkədən qaçan yox. Belə çıxır ki, Amerikada yaşayan hər hansı bir Yahudi gedib İsrail dövləti haqqında qərar verə bilər. Harda görmüşsünüz bunu? Harda görmüşsünüz ki, Almaniyada yaşayan Yahudi həmin o Almaniya dövlətinə meydan oxuya deyər ki, mənə 30-cu illərdə qırmışsınız, soyqırma məruz qırmışsınız. Belə bir şey var orada. Harda görmüşsünüz ki, İsrail vətəndaşı gedib Almaniya səfirliyin qarşısında etiraz eləsin. Amma siz heç olmasa, şərəfiniz, ləyaqətiniz zərrə qədər varsa,
işğal altında saxlanan ərazilərin Rusiya sülhməram qüvvələrinin çıxarılmasını heç olmasa Almanya rəhbərliyinə, Almanya Bundestaguna tələb edin. Eləyə bilərsiniz? Elə görüm nə tələb edirsən. Elə görüm onda mən sənə deyərəm, sən vətənpərvərsən. Elə görüm nə tələb edirsən. Boş-boş danışırsan, boş-boş cəmaatı vaxtını alırsan. Neyse, mən çox vaxtınızı almaq istəmirəm. Ürəyimə gələn sözləri dedim. Amma hesab eləm ki, bu adamlara baş qoşmayın. Bu savadsızlara, bu tərbiyəsizlərə baş qoşmayın. Atamız var olsun.